Salam əziz dinləyicilər, xoş gəlibsiz. Bugün biz Urmu gölündən danışacağıq. Bugünkü dəyərli qonağımız Duman Radmeh bəydir. Çox xoş gəlibsiz Duman bəy. Çok sağ olun, memnunum davetsiz. Duman bəy, əvvəl suala başlamaq istəyirəm sizdən. Bəzilərinə görə Urmu gölünün quruması təbii bir fəlakət sonucu və iqlim dəyişiminə bağlı bir məsələdir. Siz bu haqqda nə düşünürsünüz? Əlbəttə ki, məsələnin bir tərəfi iqlim dəyişikliyinə bağlıdır, dəyişikliyinə bağlıdır. Belə ki, havalar qabağa görə daha istidir, yağıntı azdır və bu da təbiətən təxiri çoxaldır. Urma gölünün su səviyyəsini qabaqına görə biraz az düşürə bilər. Amma nə həddə, bu həddə təbiətən də o birisi məntəqələrdə olduğu kimi bir az təsiri ola bilərdi. Amma bu ki, göl kökündən quruya və aradan gedə, deməli ki, bunda insani dəxalət faktoru var və bunu İran və Azərbaycan şəraitinə baxdığımızda bu demək olar ki, bir hökuməti və siyasi məsələdir. Çox sağ olun və bəzi insanlar da elə düşünür ki, dövlət Urmu gölünü məqsədli qurudur. O biri başdan bəziləri deyir ki, yox, məqsədli qurutmur, amma bu dövlətin bacarıqsızlığından gəlir. Siz bu haqqda nə düşünürsünüz? Baxın, bu quruma səbəblərinə baxdığımızda başda səddlər gəlir. Ondan sonra o ortasından çəkilən yol gəlir. Ondan sonra quyular gəlir. Ondan sonra əkinçiliyin effektiv olmadığı və mekanizə olmadığından irəli gəlir. Bu ki, bölgə əhalisini çuğundur əhməyə ki, daha su istəyən bir məhsuldur. Ona yönəldiklər. Ondan gəlir. Bunları yan-yana qoyduğumuzda bu ki, bunların hamısı məqsədli şəkildə e, belə düzülüb düşəcəsi nəhayətən bu göl qurusun, o cür bir şey təsəvvür etmək məncə doğru deyil. Amma bu ki, bu neçə ildən sonraki gölün bu işlərin nəticəsində qurumasına şahidik və İran hökuməti, İran rejimi bunun e, qurtarmasına, bunun nicatına yetərincə ciddiyyəti göstərmir, özündən bir iradə göstərmir. Və buna baxaraq ki, bu quruyarkən o tərəfdə İran mərkəzində olan şəhərlərə, Kəvirə, çöllüklərə, Xəlic Farsdan, Dərya Ummandan su çəkib gətirir. Burada görsənir ki, bunda bir qəsd vardı, bunda bir ciddiyyətsizlik vardı ki, bu gölün nicatına yetərincə iradə sərf eləmir. Əgər gölün quruması kifayətsizlik, o İranda demişkən cəhadi müdiriyyətin və qeyri-elmi müdiriyyətin nəticəsi kimi görsər, amma deyə bilərik ki, bugün bu ciddiyyətsiz, iradəsizlik demək olar ki, bir siyasi və Azərbaycana olan o ayrı-seçkilik siyasətinin bir bölümüdür. Və təbiətən bir sıra iddialar vardı ki, göl quruyandan sonra oradan lityum çıxartmaq daha rahatlaşacaq. Bunlar da bu məsələni daha ciddiləşdirir ki, burada bir ciddi bir bəlkə qəsd vardı ki, bəlkə deyirəm ki, gölün nicatına o qədər əhəmiyyət verilir. Çox sağ olun. Bir də sizcə Urmu gölünün ehyası ya onun qurudulması nəticəsindəki gələn fəlakətlərin qabağını almaq üçün fəal insanlar və sivil toplumlar nə etməlidir və nə edə bilər? Baxın, gölün nicatı qısa müddətdə baxsaq gərək səddlər açıla və gölün həqqabəsi səddlərdən verilə. Buna görə ciddi şəkildə biz rejimə baskı gətirməliyik. Hər kəs əlində olan imkanlardan fəallar, xalq, təşkilatlar bu baskını yaratmaq üçün əlindən gələni eləməlidir. Və bu ölüm-dirim məsələsidir, bizim ayrı həqlərimiz ki, dalısındayıq. O zaman məna tapır ki, bizim həyat haqqımız yerində ola, yaşaya bilək, ta ki, o birisi haqq hüququmuzdan istifadə edəyək. Urmu gölünün aradan getməsi ilə demək olar ki, bizim həyat məsələmiz
ortaya gəlir. Həyat olmadan da o birisi haqq hüququmuz əslən mənasız bir şey var. Amma bu işi uzun müddətdə baxdığımızda bunu nəzərdə almalıyıq ki, nə tənha bu müşkil, bəlkə hər bir müşkül bir dayana bilir, payidar şəkildə həll olması üçün bir mexanizm lazımdır ki, biz eləyə bilək hökumətin işlərinə nəzarət eləyək. Baxın, Urmu gölü bundan qabaq ruhani dönəmində bir sitat yarandı, ehyasına başlandı. Amma bir müddətdən sonra yenə yaddan çıxdı, unuduldu, getdi. Niyə? Çünki bir mexanizmi ki, bu aldığımız haqqı saxlaya, qoruya, o əlimizdə yoxdur. O zaman olur, məxsusən belə bir məsələlərdə ki, bir demokrasi olsun İranda, hizblər nəzarət eləyə bilsin hökumətə, hizblər bir nümayəndəlik mexanizmi olsunlar, milləti nümayəndəlik eləməyə və ha belə bu cür yerel müşkilləri həll eləmək üçün bir cavabdeh olan bir yönetim olsun, yerli bir hükümet olsun ki, milli bir hükümet olsun ki, işin dalını tutsun. Ayrı bir tərəfdən biz bunu bilməliyik ki, e, e, susuzluq, iqlim dəyişikliyi ciddi bir məsələdir və bu da uzun zamanda bizim həyat tərzimizə, suyu necə dəyərləndirməyimizə ciddi təsir buraxacaq. Yəni bir xülasə desəm etirazdır və etirazın istiqaməti gərək Azərbaycanda milli hökumətin yaranması ola, İranda demokrasi ola və ha belə biz olduqca eləyək bilək ki, beynəlmiləl baskını İran hökumətinə yönəldək bu cəhətdən və baskını çoxaldaq və o tərəfdən də suyun dəyərini bilməkdə görə həyat tərzimizdə bir dəyişiklik var. Çox sağ olun dəyərli bilgiləriniz üçün. Bizimlə paylaşmaq istədiyiniz son bir söz varmı? Çox sağ olun çalışmalarınıza görə. Təşəkkür edirəm. Çox sağ olun əziz dinləyicilər. Bugünkü intervyumuzu burada bitiririk.